Hamza Samdostlar, mən bura bu gün sizlərlə sanoqda birinci sayışıda qardaşımla oynayacaq keçək videomuza. Şanok yox, sanoqda, yəni elə işitməyin. Gördüyünüz kimi paradisiyə resorda düşürük. Birinci şahıs. Oh, hardansa 8. Yox. Tamam, ne istiyorsun? Ne deyir ab? Ya söyle. Tamam, kanalınız ne istiyor? Ne var? Of. Arif. Ah, bulursam. Arxada bir dənə adam var. O da düşür ya. Haradadır bu? GB oyna. Deşi. Ayda. Rezillik. Gözlerim. Götürdüm. O var mende. 3 seviye çanta da oldu. M4 var. Sen. M4 var sen. M4 son 6. Ha? Çatışmaz deyirəm. Bir dənə deyim 4. Bir dənə deyim 416. Gəl bura bir dənə. Adam öldürdüm. Birini bayıttım. Karımız da var, M4'ümüz var. Geçe. İşaret şey henüz tapabilmemiş. Adamları öldürməyəcəyəm. Yenim xarab edəcəm. Hop hop hop. Ca ca ca. Cabra cabra cabra. Adam deyil. Kimdir o? Tak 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 tak.
danışıram. Gözəl videolarım var, əlbəttə ki. Ama o... Hop. Geçək. Yiyib. Bayay. Oha. Hara vursan? Harada var adam? Canlı istəyirəm, canlı. 4 iksim var. Verə bilərsən. 3 iksim. Verməkdən ses istəyirəm. Bül. Tüllet. Buralarda bir yerdə olmalıdır. Oralarda bir yerim olmadı. Drop'a kaçan halimiz yoktu məncə. Hop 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 hop. Haradadır? Bir adam getdi. Biri haradadır? Haradadır ya o? O nə oldu? Wow, buradadır. Bir daha getdi. Botlar dolu be bura. Bot yığın değil mi? Buram buram bunu. Öl. Git. Uyda, ölmedi ha. Bir tane karla koydum, ölmedi. Ateş sırtık şeydi. Haydi. Tüh. Maşın var. Enerji istim geldim. Taptım. Yoxsa bu maşını mən yaxşı sürə bilmirəm, adam var. Adam var, adam var. Adam öldü. Sırtıq. Vurdum. Öldü ya. O 3 tane kar vurdum ya ona. Yeter ölmedi. Sırtıqdılar. Gel gel gel. Haradasan haradasan haradasan. Yo yo. Bot yığın de bunu. Ola. Haradasan canlılar. Budur. Bu ölüb, ha, burada biri var. Oy da, ay, nə ləzzətli botlardılar. Ay da. Öl. Oy da, dalcı, dalcı. Sən çox oldu. Nə? Mənim kalaşım var ki.
Sen M4 verim, sen bana kalaş ver. O zaman mermi doldu ha. Mermi doldu. Bende. Hop. Götürdün. Değer ama. Ama ben bunu çok süremiyorum. Götürsün. Ya ben niye düştüm? Düştürsün. O da FPS'den ne bomba diyorsun? First person. Kalimano. Yes. Geçe. Oy, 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 oy. Drop para düşüp. Neçe drop, neçe düşüp. Bu da de. Ha, düştüm maşından ben. Saçıp düştüm maşından. Ha. Ben uzaktan bakıram. Drop'a gedən deyəsən çoxdur. Pis olmaz. Aldın drop'u. Kardon 8'in yerine götürə bilmərəm axı mən onu. Eyl adam var sol tərəfdə, sənin tərəfindən sağ. Gəl, gəl. Hə? Haradadır? Səndə yoxdur? Ə... Dropar da yaxşı. Hə. Maşını götürəcək. Mən nə ilə dəyişdirim indi bunu? Biraz da bon güllələrini versən olmaz. Ver hamısını boşalt güllərində. Kalaşın. O qədər M416 gülləsi verdim mən sənə. Ver də ver. %92. Yaxşı. Ay, M416 götürürəm mən. Sonra götürürəm onu. O bir... Ya, misiyə sonra eləyərik. Maşına burax, bara getsən, yaxşı. Ay, da boxtlar yığını deyə bura. Pardon sən 8-imə. Enemies ahead. Hafif maknelin var sən. Hı? Susturucu var idi. Gəl də gəl. Maşına. Nə? Gədə gə maşına gəl. Gözdə bir deyək. Drift edir, öyle. Biraz bu qabağa gedim mən. Mən öldürüm de onu, mənim de. Mənim de. Haradadır?
Gördüm gör. Evet sensin. Bot dolu de. Aa, çantada yer yok. Lazımsız neler var. 32 yatak. Hop. 7 çilim var. Senin? Ne çilim var? Burada AKM var. Götürme. Gələcəyir qarşıma çıxır götürüm. Aa, burada nə qədər şey gülləsi var. Auq nə boyda. Gəl götür. Çoxdur. AKM ilə misiya keçim daha yaxşı. Çıx stakına. Haradasan? O getdi. Dostlar, az nəfər qalıb 5 nəfər. Birinci olacaq məncə. Botları sevirəm mən. Hardadır bu? Biri getdi. 9 kilim var ya. Hardad. O bot kampda adam var hələ. Dostlar, bot kamp qutarmaq bilmir. Alanı ora verib deyə. Amma sığışır ora. Mən düz alanın ortasındayım. Canım, ey. Ye. O birinci oldu. Oyun alanında öldü ya. Və dostlar, bir PUBG Mobile videomuzun daha sonuna gəldi və daha çox belə PUBG Mobile videosu gəlmək üçün like atıb onu bildirməyi unutmayasın. Nə danışdım mən az öncə. Nəysə, sağ olun, salamat qalın.